Avropa ve Asiyanın qovşağında yerleşen Azərbaycanın əlverişli coğrafi mövqeyi onun tranzit ölkə kimi əhəmiyyətini artırmaqla yanaşı, nəqliyyat və kommunikasiya dəhlizlərindən istifadəsi üçün də əlavə imkanlar yaradır. Transxəzər Beynəlxalq Nəqliyyat Dəhlizi adı ilə bilinən orta dəhliz Çin, Qazaxıstan sərhədindən başlayıb, Mərkəzi Asiya ölkələri və Xəzər dənizi üzərindən Azərbaycan, Gürcüstan və Türkiyə ərazisindən keçərək Avropaya qədər uzanır. Bu nəqliyyat marşrutu okeana çıxışı olmayan ölkələrin, Azərbaycan, Türkmənistan, Özbəkistan və Əfqanistanın qlobal bazarlarla əlaqə qurmasında da mühüm əhəmiyyətə malikdir. Eyni zamanda orta dəhliz yüklərin daşınmasında təhlükəsiz və qısa yollardan da hesab olunur. Transxəzər beynəlxalq nəqliyyat marşrutu Çindən Türkiyəyə, oradan da Avropa ölkələri və digər istiqamətlərdə daşınmaların artırılmasına xidmət edir. İlkin hesablamalara əsasən dəhlizdən bu yolla yüklər Çindən Avropaya təxminən 20-25 gün civarında çatdırılır. Bu da Transxəzər beynəlxalq nəqliyyat marşrutunun əsas özəlliklərindəndir. Bir tərəfdən şimalda Rusiya sanksiyaları var və təbii ki, Avropa Rusiya üzərindən yüklərin daşınmasında maraqlı deyil, eyni zamanda sanksiya tədbiq etdiyi üçün bu mümkün də deyil. Eyni zamanda cənubda İrana qarşı sanksiyalar var və nəticə itibarilə bu təbii ki, orta hissənin, orta dəhlizin əhəmiyyətini daha da artırır. Və nəticədə orta dəhliz vasitəsilə daşınan yüklərin həcmində ciddi artımlar var. Azərbaycan üçün orta dəhliz qeyri-neft sektorunda daxil olmaların və xüsusən də valyuta gəlirlərinin artırılması baxımından çox vacibdir. 2022-ci il iyunun 27-sində Azərbaycan, Qazaxıstan və Türkiyənin xarici işlər və nəqliyyat sahələri üzrə məsul nazirlərinin Bakıda keçirilən birinci üçtərəfli görüşünün yekununa dair Bakı bəyannaməsinə uyğun olaraq orta dəhlizin inkişafı həmçinin istismarı ilə bağlı 2022-2027-ci illər üçün yol xəritəsi imzalanıb. Sənəd razılaşdırılmış iş prinsipləri, o cümlədən dəqiq parametrlərin icra müddəti və məsul tərəflər qeyd olunmuş həyata keçirilməsini nəzərdə tutan konkret layihələri özündə ihtiva edir. Yol xəritəsi təbii ki, məhz qeyd edilən müddətdə həm infrastrukturun genişləndirməsi və qeyd etdiyimiz infrastrukturun genişləndirməsi ilə yanaşı, eyni zamanda Mərkəzi Asiyada, o cümlədən Qazaxıstanda inteqrasiya olunmuş infrastrukturun inkişafı da yol xəritəsinin əsas hədəflərindəndir və eyni zamanda beynəlxalq yükdaşmalarla bağlı siyasətin əlaqələndirilməsi. Nəzərə alsaq ki, bir müddət öncə Gürcüstan, Qazaxıstan və Azərbaycan vahid tarifin tədbiq edilməsi ilə bağlı razılıq əldə etmişdi. Vahid tarifin tədbiq edilməsi ilə bağlı razılığın özəlliyi ondan ibarətdir ki, praktik olaraq 3 ölkədən istifadə edən, xüsusən də beynəlxalq yükdaşıyan şirkətlər artıq vahid tarif ödədikləri üçün həmin coğrafiyadan yüklərin daşınması onlar üçün daha məqbul, daha asandır. Qeyd etmək yerinə düşər ki, xüsusilə infrastruktur olan ölkələr orta dəhlizdə aktiv iştirakçıya çevriləcək. Olmayanlarsa, bu dəhlizdən kənarda qalacaq. Ekspertlərin qənaətinə görə bir kəmər bir yol təşəbbüsü ilə müəyyən mənalarda uyğunlaşan Transxəzər beynəlxalq nəqliyyat dəhlizi marşrut boyunca qlobal təchizat zəncirlərinin təmin edilməsi, eləcə də sosial-iqtisadi inkişafın təşviqi baxımından region dövlətləri üçün ciddi fürsətdir.